Ölkəmizdə rəsmi səfərdə olan Tiflis meri Kaxa Kaladzenin rəhbərliyi ilə Tiflis şəhərinin nümayəndə heyəti Fəxri Xiyabanda ümumilli lider Heydər Əliyevin xatirəsini yad etdi. Sonra görkəmli oftalmoloq qalim akademik Zərif Əliyevanın xatirəsi anılaraq məzarı önünə gül dəstələri qoyuldu. Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçən qəhrəman vətən övladlarının məzarları da ziyarət edildi. İlk növbədə qeyd etmək istəyirəm ki, Bakı çox təmiz şəhərdir və gündən günə daha da gözəlləşir. 4 il öncə burada olmuşam və indi şəhərin necə dəyişdiyini görürüm. Mürəkkəb landşafta malik şəhərdə aparılan yaşıllaşdırma işlərində məlum olur ki, Bakı ciddi qulluq sayəsində bu cür gözəlləşir. Görünür ki, ölkə rəhbəri də bu işlərə xüsusi diqqət yetirir. Səfərlə bağlı onu deyə bilərəm ki, cənab prezidentlə görüşümüz oldu. Bu görüşdə ölkələrimiz arasındakı əməkdaşlıq məsələləri müzakirə edildi. Dünən imzalanan müqavilə ətrafında fikir mübadiləsi apardı. Bu, bizə imkan verir ki, əlaqələrimizi daha da möhkəmləndirək.